Şehir halk şehirdi. Məndən ötdü qardaşıma dəydi. Məndən ötdü şehir idi bu şehir. Məndən ötdü qardaşıma dəydi. Hə. Və bir atalar sözündə orada epiqraf kimi vermişdi. Məndən ötdü qardaşıma dəydi. Elə bildim ki, saman sualına dəydi. Laqeyd insanların hardasa fəlsəfəsidir, həyat fəlsəfəsidir. Qardaşa dəyər. Yəni sevinç var burada da məndən ötdü. Məndən keçdi. Kimə dəyir? Məndən keçdi. Kim? Qardaşıma dəyir, kimə dəyir? Dəyirsin. Ey daşlaşan, torpaqlaşan ulu babam. Bu günümdən dünənimə uzaqlaşan ulu babam. Küləkləşən, dumanlaşan ruhunla sən ayağa qalx, səninləyəm. Sənə gələn, səndən ötən nə idi belə? Səndən ötüb qardaşına dəydi belə. Məndən ötdü. Bunu dedi Bakı xanı, bunu dedi Şəki xanı, bunu dedi Kəlbəli xan. Məndən ötdü. Sevincə bax, qeyrətə bax, bunu yazan xilqətə bax. Və xanların adı çəkildi. Və mən mənasını başa düşmürdüm. O xanlıqlara parçalandı. Yəni, ayrı-ayrı imperiyalar aşağıdan İran imperiyası bu xanlığı, öbürsü xanlıq sevinir. Rusiya imperiyası gəlir, bir xanlığı zəbt edir. Və şeir elə orada dayandım və sonra şeirin ardını oxumağa başladım. Və mən təəccübləndim. Atamdan soruşdum ki, bu nədən danışırlar? Başladı da o atam müəllim deyil. Azərbaycan tarixindən. Özü mütaliəli adamdır. Yəni poeziyanı, ədəbiyyatı sevən. Şeiri başladım oxumağa. Və şeirdə üsyan, şeirin içində etiraz, vətəndaş mövqeyi. Mən indi ifadə edirəm o dövrdə vətəndaş mövqeyi falan filan. Onlar mənim üçün yeni şeylərdir. Yəni o haqda mənim təsəvvürlərim yox idi mənim. Bəli, bəli. 12 yaşında bir uşaq idi. O zaman keçdi. Artıq ali məktəb illəri, artıq Davud Məmməd İbrahim deyildi, Məmməd Araz idi. Mən kitabları oxudum, şeiri təkrar-təkrar oxudum. Sonraki əsərlərin, kitabların nəşrində o şeiri, o kitabların heç birinə salmadılar. Senzura qoymadı. İmkan vermədi. İmkan vermədi, çünki orada məndən ötdü. Qardaşım, o kim idi? Xətainin süqutuna qəhqəh çəkdi. Sonra başına yüz qədəh çəkdi. Bu qəhqəhin dalğasından, bu məsliyin baş fırladan havasından qopan daşdır. Azərbaycan torpağında Araz boyda Şırmaşdı. Araz boyda Şırmaşdı. Şırmaşdı. Və zaman keçdiysən balaca bir şehirdə və elə bil ki, gərginlik, dinamika, elə bil elə köhlənib ki, şeir elə ruhda köhlənib ki, o dinamika bir Azərbaycan xalqının taliyini, Azərbaycan məmləkətinin taliyi öz əksini tapır. Və orada bir maraqlı bir məqam var idi. Deyir ki, Dəli Domrul, Eyxan Eyvaz, Gizroğlu Mustafa bəy, əgər siz bu qanuna qol çəkdiniz, müqavilələr deyir, etmir mən səhv. Bu qanuna qol çəkdiniz. Ruhunuzu qıyma-qıyma doğrayaram, adınızı tarixlərdən oğrayaram. Yəni, əgər siz və Məmməd Arazın yaradıcılığına sevgi və buradan başladı məndən. Sonra anamdan yadigar nəğmələr kitabında gördüm, nə qədər onun həssas mövzularda. Onun bacım Gülsünə məktub var, şeiri var. Anamdan və anasının ölümü ilə bağlı. Çoxlu şeirlərdə elə o anamdan yadca nəğmələr kitabında toplanıb şeirin biri bacım Gülsümə məhdud. Və həmin şeirin bir neçə şeir vardı. O şeirlərin bəzindəki ata yurdun çırağı ilə anaymış. Sonra həyat yoldaşını itirən kişinin uşaqdan da betər yetim olarmış da yaşlaşan vaxtında və s. Sonra gəldim, çıxdım.
bacım Gülsümə məktub şeirini. Necə yad görürəm doğma yerləri. İlk dəfə qarşıma çıxmadı anam. İlk dəfə anamsız açdım səhəri, ilk dəfə anamsız düşəcək axşam. Demə ki, ay bacım, ana əvəzim, qardaş etibarım bəs hara getdi. Bir də bu yerlərə dönmək həvəsim anamla birlikdə məzara getdi. Nə loğalıq bilin, nə ayıb sayın. Mən daha köçəri, köçəri quşam. Bu gecə üstümü örtən olmayıb, bu gecə yamanca soyuqlamışam. Ana haqqında, ana içisi haqqında çox adam yazıb. Mən də yazmışam. Çoxlu yazılara rast gəlmişəm, mütali eləmişəm. Amma o ağrını o içli şəkildə, hamıya doğma şəkildə vermək Məmməd Arazın. Bu şeirində var. Bəli. O elə bil ki, hamın öz hissin, öz kədərin, özün həyatındakı son dərəcə böyük boşluğu orada görür. Çünki anadan yaranan boşluq elə boşluqdur ki, o onu heç nəyinə əvəz eləməz. Yəni, müqayisə olunmayan boşluqdur.